Bizim bugünkü dersimiz bize sual gönderen bizim saytımızın, Şagird Az saytının ispatçısıdır. Böyle bir sual gönderip ki printerden A4 peçeteli çap ederek istəyir ki cədvəl olsun. Cədvəlin 5 sütunu olmalıdır və hər sütunun enliliyi olmalıdır 3 cm. Yəni, ümumi olaraq cədvəlin enliliyi olmalıdır 15 cm. Bunun üçün sadəcə biz bunu A4 formatına çevirmək üçün Page Layout hissəsindən keçirik. Page Setup bölməsindən vurandan sonra Paper hissəsindən keçirik və A4 və salam. Hal-hazır ki, bizim çap üçün vərəqimiz A4 formatındadır. İndi isə Insert menüsünə keçirik. Burada Table, Insert Table, Into Document və s. Bunu tıklayırıq və Insert Table seçirik. Gördüyünüz kimi Insert Table aynası çıxdı, xırda bir ayna. Burada yazılıb Table Size. Yəni cədvəlin ölçüləri. Number of columns 5 ədəd. Number of columns sütunların sayı deməkdir. Number of rows cərgələrin, sıraların sayı deməkdir. Məsələn 2 və ya olsun 6. Əsas bizdə lazımdır number of columns sütunların sayı, kolonnaların sayı 5 olmalı. Burada xüsusi bir bölüm var. Autofill behavior. Bu cədvəlin enliliyi üçün bir neçə opsiyadır, yəni seçim verir. Bizə lazımdır ki fix column width. Fix column width o deməkdir ki kolonnaların enliliyi fiksasiya olunmuş və ya konkret bir rəqəm olmalıdır. Əslində, ilk olaraq həmişə auto olur. Gəlin, bunu biraz böyüdəyin. Biz sadəcə dedik ki, olmalı 3. 3 cm. 5 kolonla 3 cm. Okey. Bizə lazım olanı biz düzəltdik. Yəni, faktiki olaraq bu tam səhifəni tutmasa belə, əgər bizə tapşırıq verilib ki, 3 cm olmalı, biz onu 3 cm etdik. Gəlin baxarın, həqiqətən də bu 3 cm-dir. View hissəsində roller seçərək, roller xətt keçdi. 1, 2, 3. Gördüyünüz kimi 3 cm-dir. Eyni formada 6 cm, 9, 12, 15. Bizə lazım olan bu idi və əsas məsələ odur ki, bunun enliliyi, dəyişilmir. Bunun daxilinə nə əlavə etsəniz belə bunun enliliyi dəyişmir. Məsələn, gəlin onu sübut edək. Gördüyünüz kimi bunun enliliyi dəyişmədi. Vəssalam. Bu bizim Şagird Az saytının ən aktiv istifadəçisinin bizə verdiyi suala video həll olaraq biz video formatda video dərsliyi düzəltdik. Suallarınızı göndərin, cavabınızı video həll kimi alın.